İşğaldan azad edilmiş torpaqlarda ermənilərin bu əraziyə atdığı, lakin həmin anda partlamayan fosfor mərmisinin partladılması baş tutdu. Müharibədən sonra Azərbaycana səyahət, dağılmış kəndlər və partlamamış bombalar arasında. İtaliyanın La Repubblica mətbu orqanı və Gidi Visual çəkiliş qrupu Fidjido rayonunda olub. Biz Füzuli'deyik, daha doğrusu şehrin kalıqlarında. 30 yıl önce 17 minlik dinç Azerbaycanlı əhali Ermeni ordusu tarafından bu şehirden sürgün edilib. Bu etnik temizleme siyasetinin yalnız bir nümunasidir. Video reportajda bildirilir ki, 1993-cü ildə erməni silahlar tərəfindən işğal edilmiş və Azərbaycan ordusu tərəfindən yenidən azad edilmiş ərazilərə səyahət edirik. Burada hər şey dağıdılmışdı. Nə bir bina, nə bir ev, nə də bir məscid salamat qalmayıb. Ətrafda gördüyümüz kəndlər, o cümlədən müsəlman qabristanlığı da dağıdılıb. Füzuli çoxsaylı əskərlərin canı bahasına 2 həftə öncə azad edilib. Daha sonra İtalyalı jurnalist Pedro Del Rey, Füzuli şəhər sakini Şadiyə Qəhrəmanova ilə görüşür. 10 illər ərzində Bakıda məcburi köçkün həyatını yaşayan Füzuli sakini doğma şəhərinə ilk dəfə qayıdır. O, Füzulidə yaşama qarzusu ilə həmişəlik geri dönmək istəyir. Digər tərəfdə isə on minlərlə erməni ateşkəs haqqında bəyanat uyğun olaraq Azərbaycanlara təhvil veriləcək əraziləri tərk etmiş sərhədə yaxın yerləşən Vardenizə üst tutublar. Onlar yaşadıkları evləri yandıraraq ərazini tərk ediblər. Dağlıq Qarabağda erməni işğalı zamanı təkcə Füzuli rayonunda 100 minə yaxın Azərbaycanlı etnik təmizləməyə məruz qaldı. Bugün onlar dağıdılmış, hər şey məhv olduğu bir torpaqda yaşamağa qayıtmağa hazırdır. Amma Prezident İlham Əliyev Füzuliyə səfəri zamanı rayonun bir vaxtlar mövcud əzəmətini yenidən bərpa edəcəyini və 10 minlərlə məcburi köçkünün qayıtması üçün qısa vaxt ərzində lazımi şəraitin yaradılacağını qeyd edib.